Oyun bir sıra maraqlı məqamlarla yadda qalacaq, çünki Rəvan komandasında bugün baş məşqçi postunda yəni milli çempionatımız da belə deyək baş məşqçi kimi fəaliyyət göstərəcək. Sonuncu dəfə səhv etməmsə Kəpəzdə işləmişdi Şahin Diniyev. Bunlar Neftçi qapıda 30 nömrəli oyunçu Saşa Stamenkoviçdir. Qoruyur və meydan mərkəzindən Rəvan komandasının futbolçuları oyuna başladılar. Ancaq qeydim ki inanırıq ki bugün Rəvan öz rəqibinə ciddi müqavimət göstərə biləcək. Sağ canatan qapı qarşısına Araz Abdullayevin təhlükəli ötürməsi, ancaq Neftçinin futbolçularına heç kim bu ötürməyə toxuna bilmədi. Çox təhlükəli bir ötürmə verilmişdi və Tərlan Əhmədov ekranlarınızda gördünüz. Hələ ki Neftçi də baş məşqçi funksiyasına yer milli komandanın heyətinə cəlb olunmuşdu. Ancaq bu futbolçunu biz Rusiya ilə Çeliçmanı İrlandiya ilə oyunda 2 dəqiqələrdə meydanda görmədik. Top sağ cana doğru ötürülür. Sağ canada indi Rəvan hücumu təhlükəli alına bilər. Kardozo topu zorlaşdıra bilmədi. Top kapı qarşısında ötürülür və gol! Varea hesab açır. Rəvanın ilk demək olar ki əks hücumu qolla nəticələnir. Ötürməni verən futbolçu Novruz Məmmədov idi. Həmin episodda biz Kardozo'nun da səhvə yol verdiyini qeyd etməliyik. Kardozo səhv etdi və oyunun artıq 8-ci dəqiqəsində hesab açıldı. Juan Manuel Varea demək olar ki boş qapıdan topu keçirdi. Bəli, bu episodda Kardozo heç nə bilmədi. Novruz Məmmədovla və onun qapı qarşısına ötürməsi müdafiəçilərini tamamilə boş bıraxdı. Varea hesabı açır 8-ci dəqiqə. Rəvan 1-0 hesabı ilə öndədir və bundan sonra biz inanırıq ki daha maraqlı oyun keçəcək. Rəvanın ilk müdafiəçilər mane olurdu, ona görə də Araz topu istədiyi kimi qəbul edə bilmədi. Oynakar vəziyyət yoxdur. Rəvan komandası ikinci qolu vura bilər. Və son anda müdafiəçi bu istifadə edə bilmədi. Episodun təkrarını izləyirik. Budur, tamamilə boş mövqeydədir Rəşad Abdullayev və sadəcə Rəşada topu qəbul edir. Flavinho. Cavid İmanverdiyev sağ canatda. Araz Abdullayev tamamilə boşdur. Cavid İmanverdiyev zərbəsi ama top kapıdan az fərqlər alıb keçdi və kiməsə dəymişdi top Rəvan futbolçularına. Ona görə də küncdən zərbə olacaq oyunun 26-cı dəqiqəsində. Cavid İmanverdiyevin zərbəsi kifayət qədər təhlükəli alındı. Episodun təkrarını izləyirik. Lukaş Sapela topu dəf etdi. Sapela canlı səhvdi qurub. Hakim işarəsini verir. Mahirin qapıya zərbəsi və Sapela topu dəf etdi. Cavid İmanverdiyev də qüvvətli zərbə ama top çərçivəyə getmir, top qapıdan aralı keçdi. İmanverdiyevin zərbəsi çox qüvvətli idi. Gəlin episodun təkrarını izləyək və çox təhlükəli bir zərbə indirdi İmanverdiyev. Bu episodda topurur və görüşü davam etdirir. İkincidən zərbə top qapı qarşısına ötürülür. Sapela topu uzaqlaşdırdı yumruğu ilə. Neftçinin hücumu davam etdirir. Mari Şükürov daha bir ötürmə ama Zeyn Silva topu başla qapıya göndərə bilmədi. Hüseyin Seyidov zərbəsi isə top dirəyin yanından meydanı tərk edir. Hüseyin Seyidov aralıq qaydanı pozmamışdı. Cəmşid Məhrəmov. Neftçinin isə hesabı bərabərləşdirmək üçün daha bir real qol imkanı, ancaq Seyidovun qapı qarşısında ötürməsi. Kardozo və Sapela top meydandan çıxaraq göndərməyi bacarır. Bertuccin zərbəsi və top qapı dirəyində təkrar zərbə gol. Deniz Silva nəhayət ki Neftçi hesabı bərabərləşdirir. Deniz Silva'nın qolu oyunun 65-ci dəqiqəsi. Neftçi bərabərlik qolunu vurur. Deniz Silva'nın qolu 1-1. 65-ci dəqiqəyə kimi Rəvan Neftçinin hücumları qarşısında tap gətirə bildi və Bertucci cərimə zərbəsinə əla yerinə yetirmişdi şübhəsiz. Episodun təkrarını izləyirik. Top qapı dirəyinə dəyərək geri qayıdır və özünü daha tez topa yetirən özünü topa yetirən də demək olmaz burada, çünki akrobatik tullanışla havadaca topa zərbə indirir. Yerə yıxıldı Sadiqov. Araz Abdullayev. Arazın zərbəsi top qapıda aralı keçir. Uzaq küncə göndərdi Araz Abdullayev topu, ancaq bu episodda top qapıdan bir qədər aralı keçdi.
Bir daha Epsod'un təkarı. Ustalıkla yerine yetirmişdi Anaz Abdullayev zərbənə və Ramazan Abbasov topu irəli göndərir. Oyundan kənar vəziyyət yoxdur. Stamenkoviç irəli çıxdı. Səhvə o verdi. Torres, Christian Torres qapıya zərbə və Saşa Stamenkoviç. Saşa Stamenkoviç komandasının 100% qoldan xilas edir və Epsod'un təkarını Zirik. Saşa Stamenkoviç də bilmədi irəli çıxsın, geri qayıtsın və yenidən çərçivəyə qayıtdı. Torres'in zərbəsi ancaq Stamenkoviç. Flavinho. Flavinho qapı qarşısında ötürməsi vardır. Rəsimov və gol! Oyundan kənar vəziyyət yoxdur. Bahadır Rəsimov bir toxunuşla topu qapıdan keçirir. Oyunun 79-cu dəqiqəsində Neftçi ikinci qol vurur. 2-1. Bahadır Nəçimovun qolu bir anlıq Ravan müdafiəçiləri belə deyək duruxdular. Onlar Bahadır Nəçimovu tamamilə boş buraxdılar və bunun nəticəsində Neftçinin gəlib Epsod'un təkarını ziyə ötürmə anı. Bəli, oyundan kənar vəziyyət yoxdur ötürmə anında. Çünki gənc futbolçu Ravanın bu Yamin Ağa Kərimzadə ləngimişdi. O geridə idi. Və nəticədə Bahadır Nəsimov çox rahat bir şəkildə topu qapıdan keçirir. İvan Piyaxanı irəli ötürməsi Christian Torres. Torres cərmə daxilində daxil oldu. Torres, Torres zərbə vurmaq olar. Ramazan Abbasov topu tribunalara göndərir. Christian Torres bəlkə də özü zərbə vurmalı idi ancaq və bu görüşün başa çatdığını bildirəcək. Bəli, belə də olur. Orxan Məmmədov artıq oyunu başa vurur. Neftçi Ravanı 2-1 hesabı ilə məğlub edir. Çox çətin bir qələbə oldu. Neftçi üçün əzmkar qələbə oldu. Bildirməliyik ki, çünki 8